şəhid olan Zöhrab Hümbətov və Neftçinin, Neftçi TV-nin şəhidçisi 2 gün əvvəl qəzada dünyasını dəyişmiş həmkarımız Elvin Rüstəmovun əziz xatirələri bir dəqiqəlik sükutla yad edilir. Yoxlanışları elədi, köməkçilərindən işarə gəldi, qapçılardan işarə gəldi və Turan Tovuz Neftçi görüşü start götürür. Hər iki komandaya uğurlar arzulayırıq. Qaça bildi Azərdə. Baxır zərbə meydançasında komanda yoldaşlarının heç kəs yoxdur ama top gəldi. Ayxana düşdü orada. Ayxanın zərbəsi və top kapı dirəyinə dəyir. Əla zərbə Ayxan Hüseynovdan. Düşdü Ayxana. Çəkil sola Hüseynov. Uzaq güncə topu fırladır. Kapı dirəyi Neftçini qoldan, real qoldan xilas edir. Qapçı heç nə ilə kömək edə bilməyəcəkdi. Ataca Berkin Sayev buradan vura bilər. Çəkdi sol ayağa. Zərbə indirir, topu fırladır uzaq küncə. Ayxan Hüseynovun zərbəsindən fikrimcə cavab gəldi, düzdür. Nə isə yaratdığını gördük. Ən azından hücumu zərbə ilə bitirdilər və pistə alınmamışdı zərbə. Eva övdəsində topu gizlətdi. Stankovic'dən qaça bilirsə təhlükə olacaq. Qaça bilir. Yerlə yaxşı ötürmə. Ayxan Hüseynov qol şansıdır bu. Ayxan Hüseynov sola çəkdi. Zərbə indirir. Top müdafiəçidən qayıdır. Daha bir cəhd. Ehtiram riskli oynadı burada. Marak Velidze. Yerlə və Brkic. Hər şey əlbəttə Runi Evanın Stankovic'i keçməsi və mərkəzə ağıllı ötürməsi ilə başlayır. Ayxanın zərbəsini müdafiəçi zərsizləşdirirlər. Daha bir qaydan topa. Yenə qaydan top Biruzi Marak Velidzədədir. Eyva. Ayxan Hüseynov zərbə mövqeyidir. Ayxanın zərbəsi top. Rikaşet də getdi. Brkic. Çoxlu suallar var son vaxtlarda. Bu isə Ayxan Hüseynovun Velidzədən sıçrayışla gedən zərbəsinin təkrarı. Brkicin reaksiyasına yaxşı qiymət vermək lazımdır, hətta əla, çünki top burada qolsuz, qanatsız qalır. Marak Velidzə, Varizəyə atacaq bir qalxdı, götürdü emin, qanlıq çevrildi dərhal, götürmə verdi, Sayev. Ətrafında 3 turanlı futbolcu var, üçündən də keçmək iqtidarında olan futbolcu anladı, sağ ayaqla gözlənilməzliyi oynayır, ötürmə verir, Tərlan Əhmədli çıxdı. Kverkveliya tapdı Sayevi, iki xətin arasında qəbul edir Kenny Sayev. Zərbə hazırlayır, vurur, top yerdən sıçrayışda getdi. Tərlan Əhmədli qarşılaşmasında ilə qəlb dirbisində bu kəpəzi məğul edənlər Oduva. Təhlükə ola bilər Oduva, Runi, Eva, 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 zərbə və Brkic. Orta xəttdə təşəbbüslərdən getdiyini gördü Ayxan Abbasov, yaxşı ötürmə, Oduva qaçır Kverkveliyadan. Oduva yıxılsa, Oduva ötürmə, Runi, Eva. Görün necə yardılar mərkəzdən. İki mərkəz müdafiəsi arasında daxil oldu. Yəni odla oynayırdı burada Kverkveliya. Çünki çəkirdi rəqibini. Oduba yıxılsa qırmızı vərəqə də istisna deyil. Amma Nathan topu saxlayır. Al vur, al qov vur deyir komanda yoldaşına. Runeva isə yoğurmadan, yapmadan tapdığı hazırca kökəni yiyə bilmədi. Əlbəttə burada futbolcuna fərdi keyfiyyətlər də rol oynayır. Nathan Ovadan Oduvan topu daşıması, daşıma bacarığı, Evan sürəti. Amma həm də məşqlərdə bunun üzərində işlənildiyi də görünür. Ata Caber topu kəsdi, Bagamuski və bundan Neftçinin bu oyunda ən real qol imkanı. Bagamuskinin baş zərbəsinin təkrarı çərçivəyə düşdü İqor. Ata Caberin ötürməsindən sonra bir qədər əvvəlki epizoddur bu. Birazdan əlbəttə Atanın öz zərbəsinə də baxacaq. İmkan topdu, topu çıxartdı, özə dəyi götürməklə. Runeva geriyə, uğursuz qərardı. Yusuf Laval, Salahlı, indi hazırlıqsız yaxınlanacaqmı Turan müdafiəsi? Son anda top Bayqacıyevə dəyir və Hakim 11 metrin nöqtəni göstərir. Əlindən oyun deyir. Əliyar Ağayev, yoxsa yox. Əvvəlcə başa düşmədim, sanki mərk nöqtəni göstərmişdi,
bu yeri gelmişken kapıdan zərbə də ola bilərdi. Çünki top meydanda qalmışdı, yoxsa yox. İndiki qərar isə gün zərbəsidir. Nə baş verir? Burada oyundan kənar vəziyyət yoxdur. Azər topa çatdı, çatmadı. Budur sual. Çox çətindir. Əllə oyun var mı? Və 11 metrli zərbə. Bəli. Əllə oyun var. Və Emin Mahmudov. Eminin zərbəsi. Sakit zərbə. Və 1-0. Neftçi hesab açır. 73-cü dəqiqədə Neftçi kapitan Emin Mahmudovla fərqlənir və hesabda irəli çıxır. Biraz gözlənilməz oldu. Bir qədər əvvəl Runyeva topu dirəyə vuranda belə şeylər cəzalandırılır deyirdik. Doğru oldu. Emin Mahmudov mövsümdə 10-cu qolunu vurur. Və onu müdaxiləsin anlaşılmazdı. Xəyal arxası qapıyadır. Bir tərəfi yan xətti. Nə ehtiyac var orada qədər pozmağa. Ayaqan ötürməsi başla zərbə. Son toxunuş Neftçi futbolçusundandı. Kim idi orada xilaskar? Faiq Acıyevin zərbəsindən sonra. Sonuncu mardan biri Xəyal Nəcəfov. Bir diaqonal. Mübarizəni kim udacaq? Heç kimmiş. Mübarizə olmadı və yerdə qalır qalan oyuncusu. Oynamaq olar deyə Ayaqan Tamir ötürmə. Və Mırkiç. Və bəlkə də bu oyunda son. İmkanı idi Turan adına. Yox, heç nə yoxdur. Heç nə yoxdur Şəhriyar. Top uğrunda mübarizə aparırdı. Yıxılmaq istəyirdi. Arveladze. Və qarşılaşma yekunlaşır. 10 il sonra Avisli Premier Ligası çərçivəsində Neftçinin Tovuz səfəri qonaqların, Ağaraların 1-0 hesablı qələbəsi ilə başa çatır. Yeganə qolun müəllifi Emin Mahmudov. Mövsümdə 10-cu topunu vurdu kapitan.